Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gün vəfat edən əməkdar artist Tünzalə Əliyevanın həyat yoldaşı Röyal dəfində üzünü bağlaması və insanlardan uzaq durması ilə diqqət çəkib və bir mənalı qarşılanmayıb. Bir çoxları aktrisanın həyat yoldaşının bu hərəkətini müxtəlif yerlərə yozsa da ailəyə yaxın adamlar əslində Röyalın özünü qoruması üçün belə etdiyini açıqlayıb. Bir qaz Bakı Post Aza istinadən xəbər verir ki, 35 yaşlı Röyal 2-3 ay öncə ürəyindən əməliyyat olunub. Aktrisaya yaxın mənbə faktı təsdiqləyib. Tünzalə özünün sağlamlığı ilə çarpışdığı bir vaxtda həyat yoldaşının da ürəyində ağır problem olduğunu qəbullana bilmirdi. Röyala əməliyyat vacib idi. Bu məsələ onların hər ikisi üçün əlavə stres yaşatdı. Amma şükür, əməliyyat olunub, düzəlmişdi. Həkimlərin təkidi ilə çox insan axını olan şəraitdə, xüsusən virusların aktiv yayıldığı dövrdə tənəffüs üzvlərini bağlamalı idi. Ona görə o, maska əvəzi qalın şarfdan istifadə edib. Belə xəstələrin bir neçə ay özünü infeksiyalardan qoruması şərtdir.